Yoktu. Pulumuz yoktu. Az sonra ne cemaati? Bu icra hakimleri, bu memurlar sizi saymırlar, korkmurlar sizden, cənab prezident. Kanalımıza müraciət edən Sumqayıt şəhər sakini Elsevən Məmmədov bildirir ki, Sumqayıt icra başçısı Zakir Fərəcov onları qəzalı və antisanitar yataqxanaya köçürüb və burada onun qızının bədənində yaralar əmələ gəlib. Şikayətçi Zakir Fərəcovun ölkə başçısının göstərişlərinə laqeyd yanaşdığını və vətəndaşları narazı saldığını deyir. Vətəndaş ölkə başçısına və aidiyyatı qurumlara səslənərək kömək istəyir. İnkişaf eləmiş Azərbaycan vətəndaşı. Bizim haramız inkişaf, göz hara götürdü Sumqayıtın icra hakimi? Öz balasını bura götürdüler bəyim icra hakimi. Cənab prezidentin qərarları var, fərmanları var, əmirləri var. Vətəndaşa yuxarıdan aşağı baxmayın, kömək edin vətəndaşa. Hər zaman bir problem yoxdur. Yaşayış var burada birinci mərtəbədə? Yox, burada yaşayış yok, yok. Burada yok yaşayış. Daha bir dəqiqə baxmayın. Bax, budur, bax, görürsünüz. Bax budur. Kionet idi burada. Bax budur. İnsan... Sumqayıtın icra hakimi bizi elə sevir ki, gəlmiş götürdü, bak bizi buraya, bak bu xaraba yerə. Buraları bağlamışıq, içinin adını bozulmuşuq. Burada ki, qoxu, tarakan, siçan, ilan, qurbağa. Görün, nəyə bax, bax, budur eləcək. Bax, Sumqayıtın icra hakimi, bak, qarandaşım. Görün, asadəcəm, yuxarını. Panellər çürüyüb təmizə, panellərlə gündədir. Bak, bir köşbə uşaqlar, burada belə uşaqlar çoxdur. Bizdən heç kim maraqlanmır. Sumqayıtın icra hakimi prezidentdən qorxmur, Allahdan qorxmur, prezidenti bizi də vezinə alır, qərarını da vezinə alır. Budur vəziyyət. Biz vətəndaşlar belə düzüm çəkməliyik, icra hakimi də oradan çəkməliyik. Burada tutacaq yoxdur. Deyək çəkmiş sizə yalandan gəldi, bura remont et, göyə remont edirlər. Görsünüz mü bax? Gəlin kesin bura parikinə, qurban olsun. Öz gün Azərbaycan baxsın, prezidentimiz baxsın. Bax, bax, bax. İcra hakimi bizi bura götürür. Bax, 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 bax. Görsünüz, bax. Burada insan yaşayar mı? Burada insan yaşar diye. İcra hakiminin de bağı, bostanı, her şey de var. Hanım vatandaş memnuniyeti. Sumqayıtın icra hakimi koyup, bak bu kapını. Yalanlar remont edildi diye tuvalet kapısına da koyup. Tuvalet kapısı, ne kapısı bilmiyorum. Cekil işe getirdi koydular. Sumqayıtın icra hakimi o bir yatakhanadan suyun ışığını kestirdi. Bundan da 5 metre edilen bağlarımın ayağı bak. Su ışığı olmadı, uşağımın ayağı bu günə düşdü. Bunu zakir elədi, icra hakimi. İcra hakim, bax, bax, bax. Suyumuzu, ışığımızı kəsdirdi icra hakim. Bax, uşağımın ayağı bu günə düşdü. 850 manata qədər pulum, borcum var, hələ də heç ödəyə bilmirəm. Ödəyə bilmirəm. Ermənilər o yandan məhv edirlər biz Azərbaycanlıları, bunlar da bu yandan. Kızım, sən sirk toxuyursan, Fabian nədir? Adam nədir kızım? Bax, buna bax, əllərinə bax, lan. Əllərinə bax, buna bax. Hamısı belədir. Bax, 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 budur. Bax, buna baxarım. Görsə əllərini. Sumqayıtın icra hakimi orada suyumuzu, işimizi kəsdirdi. 8 ay suya çıxırdı. Antitan sanitariyadan olub bu. Bəli, bəli. Su işıq yox, bir tarakan gəlirdi orada. İlan, qurbağa. Hər yerə şikayət elədi. Neçə otaqdır bura? Bura 2 otaq verirlər. Bax, budur, bax. Arxan, gəlin qurbanım, bax. Bu bizim xunamız, bax bunu. İnkişaf eləmiş Azərbaycan vətəndaşı. Bu bizim xunamız, bu bizim hamamız, tualetimiz. İşə yandıranı. Ha, bizim hamımız tarifimiz. Bağışlayın, özür istəyirəm. Ha, budur, bak. Qurban olum sizə, cənab prezident. Bu bayraq uğrunda canımı da vermək hazıram. Adım Elsevəndir. Elsevəndir, mən şəhid olma, niyə şəhid olmamışam? Mən ona yanıram. Bu bayrağa canım da qurban. Amma bu bayrağın altında bizə zülüm verirlər, cənab prezident. Mehriban xanım, siz də saymırlar. Cənab prezident, sizi de saymırlar. Sizin vətəndaş məmnuniyyətdə irəli gələn siyasətiniz var. Bu icra hakimləri, bu məmurlar sizi saymırlar, qorxmurlar sizdən, cənab prezident. Bizə, balalarımıza, körpə balalarımıza maddi, mənəvi, psixoloji zərbə vurublar, cənab prezident. Bura köçmək üçün Sumqayıtın icra hakiminin bacısı oğlu, yekə qarındır bu boyda Hüseyin, yeklərin böyüyüdür. Maşını, villaları, hər şeyi var, Sumqayıt icra hakiminin bacısı oğludur. Dedim, bura köz, bura köz. Sənə 6.000, 5.000 pul verəcəm. Dedim, uşağının əlini sağaltdırasam, çox şikayət edirsən sən. Dedim, videolarını yığışdır hər yerdən. Dedim, yaxşı. Köçdük bura. Babələ yanından bir remont elədi, köçdük bura, bu qəzalı yataqxanaya. Gəldim bura, getdim, müradət elədim icra hakiminə. Teymur Səmədov da Allahdır. Getdim, bacı oğlan, dedi ki, bizim pulumuz yoxdur, sənə borcdu yox. Nə pulumuz var, nə paramız var, heç nəyimiz də yoxdur. Pulumuz yoxdur. Az sonra ne cemaati? Ham sizde olan pul, hiç
Bir Clinton'da yoktu. Putin'de de yoktu sizde. Erdoğan'da da yoktu sizde olan pul. Şikayetim oldu ki bu evde 4 nefer işte. 4 nefer. 4 nefer. Bəli, 3 çocuk. Bunlar vətən, bu gələcəyin əskəridir. Bu gələcəyin. Bunun bədəndə vitamin yoxdur. Bədəndə vitamin. Bu gələcəyin anasıdır. Əskər deyəcək. Bax bu. Ələyəli bu gündə. Məmur öz başlarında qurban olubdur. Bunlar. Biz kasıbıq, kasıbıq. Bəlkə bu videodan sonra icra hakimi gəlib mənim balalarımı da öldürdülər. Biz məmur öz başlarından zülüm çəkirik. Cənab prezident, qurban olum sizə. Biz sizə inanırıq, dəstəkləyirik. Dəmir yumruq islahatlarını Sumqayıta da gəlsin. Qara maskalı qardaşları göndərin bura. Xilas olaq, cənab prezident, xilas olaq. Bizi bu zülümdən qutarın, cənab prezident. Bizim yaxşı yaşamaq haqqımız, hüququmuz var, gözəl qanunlarımız var. Lakin bunlar bizi tapdalayırlar. Belə olmaz. Belə yerdə insan yaşamaz. Bu Zakir Fərəcov öz balalarını burada kötürtməz. Qurban olun, kömək edin cənab prezident. Belə olmaz. Haqsızlığa son olsun.